Nərmanov küçəsi nömrə 1 ünvanında yerləşən çox mərtəbəli binanın zirzəmisi kanalizasiya suları ilə dolub. Sakinlərin sözlərinə əsasən daxili kanalizasiya boruları 4 ilə yaxında sıradan çıxıb. Zamanında bu problem həll olunmazsa bina çart verərək ümumiyyətlə çökə bilər. Qabaqda qırıqdı, kanalizasiya su badvalaxır. Dolu daha get navaldır, girmək olmuyor. Ya maşınla mı təmizləmək olar, ya nə tər, indi bu badvalla məşğul olanlar yəqin bilərlər da nəyinə çəkmək lazımdır. Hey, şikayət eləmişsiniz. Neçə dəfə? Gəlib baxan yoxdur. İyidən durmaq olmur. İçi də dolu sudur, girmək olmur. O da təzə yox. 3-4 ildir tac çox. Badval yoxdur, sudur, mori. Badvala aynan qoyanmıyız, da həqiqi istifadə edilənmirik, bir şey yoxdur. Təmizlənməsə problem çoxdur, iyidə durmaq olmur. Çıx etki olmuşuq. Cücülər yer, su dolu bizi, iyilər uşağımızı özümüz iyindən darxırıq, nəfəs ala bilmirik. Bütün cücü hamısı xürəyimizin içinə, qabımızın içinə dolur. Pişirdiyimiz kanalizasiyanın iyi özümüz nəfəs ala bilmirik. Boğazımız tutulur, xəstə olur uşaqlarımızın hamısı anginadır, hamısı elə bilirsən nəfəs ala bilmir uşaqlar xəstələnib hamısı. Marineuli Munisipalitetin infrastruktur inkişafı və məkan tənzimlənməsi xidmətinin rəhbəri məsələ ilə bağlı müsahibə verdi. Leri Pangani bildirdi ki, bu bina sakinləri tərəfindən yazılan ərizəni qəbul ediblər və yaxın zamanda problem həllini tapacaq. Kanalizasiya sisteminin sıradan çıxması haqda bizdə məlumat var. Gələn həftə bu məsələ ilə bağlı tender elan olunmalıdır. Ondan sonra ayrılan məbləğ əsasında kanalizasiya şəbəkəsi təmir olunacaq. Nərimanov küçəsi 1 nömrəli binanın sakinləri 4 illik problemin bu il tezliklə həllini tapmasını istəyirlər. Çünki bir yay fəslini də üfunət içində və binanın çöşmə qorxusu ilə yaşamaq istəmirlər. Bugün müsəlman aləmi İmam Əlinin doğum gününü qeyd edir. İmam Əli Məhəmməd Peyğəmbərin əmsi oğlu Fatimənin həyat yoldaşı və imamların birincisidir. O, Hicri qəməri tarixi ilə Rəcəb ayının 13-də Kəbədə dünyaya gəlib. Atası Əbu Talib, anası isə Əsəd qızı Fatıma olub. Onun ən məşhur rəqəblərindən biri Əmirəl Möminindir. Birinci imam Hicri qəməri tarixi ilə Ramazan ayının 21-ci gecəsi Küfədə 63 yaşında şəhid oldu. İmam Əlinin doğum gününü Marneolidəki müsəlmanlar da qeyd etdilər. Əhl-i Beyt cəmiyyətinin təşəbbüsü ilə təşkil olunmuş tədbir Marneoli Mədəniyyət Evində baş tutdu. Tədbirdə iştirak etmək üçün Bakı şəhərindən müğənni Elşən Xəzər qonaq gəlmişdi. Mərasim Quranın tilavəti ilə başladı və tədbirin ikinci hissəsində qonaqlar şirniyyat süfrəsinə dəvət olundular. Peyğəmbər Salvatullahın Peyğəmbərdən sonra həqiqi olan canişini İmam Əli Əleyhissalamın təvəllüd günüdür, yəni doğum günüdür ki, onu müsəlmanlar bir yerə yığılıb qeyd edirlər. Və bayram əhval ruhiyyəsi var bugün bütün müsəlmanların arasında və bugünü xoş gün bilirlər özlərinə. Marneolu rayonunda bu mərasimin təşkilatçılığı Əhl-i Beyt cəmiyyətinin təşəbbüsündəndir ki, onlar təşkil ediblər. Gürcüstanda təbii ki, İslam ölkələrinin hər bir yerində bugün qeyd olunur. Elə də ki, Marneolidə Əhl-i Beyt cəmiyyəti tərəfindən təşkil olunur. Hər bir mömin möminə üçün bugün əziz günlərdən biridir. Bugün münasibəti ilə bütün dünya müsəlmanlarını və başda ağam İmam Zaman Əcil Fərəcəhim olmaqla bütün dünya müsəlmanları ağalarımıza təbliğət ərz edir. Həqiqətən bizim üçün çox xoşbəxtlikdir, bizim üçün böyük bir fəxirdir ki, Gürcüstanda belə bir məsihi ölkəsində müsəlmanlar arasında belə mövludlar tez-tez qeyd olunur. Parlament çoxluğunun üzvü David Aşvili prokuraturaya töhmət verir. Vano Mirabişvili və Zurab Ciyabiraşvilinin həbs olunması hadisəsini siyasi nöqtəyi nəzərən müzakirə etmək Qoba David Aşvilinin bildirdiyinə görə qeyri-ciddilikdir. Onun sözlərinə əsasən Milli Hərəkət Partiyasının hər bir üzvü özünü prezidentliyə hazırlayır. Parlament çoxluğunun üzvü düşünür ki, prokuratura noyabrın 7-sində baş verənlərlə maraqlanmır. David Aşvilinin sözlərinə görə, həmin hadisədə Mirabişvilinin cinayəti üzə çıxır, amma prokuratura qeyd olunan məsələnin araşdırılmasına gecikir.
Tiflis Dövlət Universitetində 26 maya həsr olunmuş sərgi təşkil olundu. Dövlət Universitetinin muzeyinin təşəbbüsü ilə Gürcüstan Demokratik Respublikasının rəhbərliyi və Tiflis Dövlət Universiteti adlı sərgi nümayiş olundu. Sərgidə Tiflis Dövlət Universitetinin muzeyində və Gürcüstanın Milli Arxivində Gürcüstan Demokratik Respublikası hakimiyyəti və universitet arasında münasibətləri əks etdirən rəsm və sənədlər nümayiş olunur. Sərgi bir həftə davam edəcək. Hakimin qərarı ilə Vano Mirabişvili məhkəmə qabağı həbs edildi. Zurab Ciya Beraşvili isə 20 min lari məbləğində girov qarşılığında azadlığa buraxılacaq. Kutais şəhər məhkəməsinin hakimi David Axal Bedaşvili bu qərarı bir neçə dəqiqə əvvəl açıqlayıb. Qaxət qubernatoru Zurab Ciya Beraşvili Kutais 2 saylı məhkəməsini bugün tərk etdi. Onun sözlərinə görə həbs olunacağını gözləyirmiş deyə məhkəməyə hazırlıqlı gedib. Həbs olunacağı təqdirdə ona lazım ola biləcək hər bir əşyanı özü ilə götürübmüş.